Koroğlu metro stansiyası ətrafında nəqliyyat xaosu. Taksi sürücülərini yolu bağlamağa vadar edən səbəblər. Məcburdur. Yəni yer olsa ki biz də dayanardıq orada. O taksilər orada elə belə durmur. Son 2 ayda işıq pulu niyə çox gəlir? Biz 4 dəfə artıq burada rastlaşmışıq. Vətəndaşların şikayətləri əsaslıdırmı? Nə qədər yandırırsan onu göstərir. Yeni günün doğru xəbərlərini bizdən alın. Hər gün səhər tezdən ARB TV-də günə doğruya baxın.